Son zamanlar yerli icra hakimiyyətlərinin fəaliyyəti ciddi tənqid olunur. Nöqsanları ilə gündəmə gələn bəzi icra başçıları işdən çıxarılsa, həbs olunsa belə yenə vəziyyət dəyişmir. Dəfələrlə adları şikayət və tənqid edənlər sırasında hallanan icra başçılarının fəaliyyətində dönüş yaranmır. Narazılığa səbəb olan rayon icra hakimiyyətlərindən biri də Masallı rayon icra hakimiyyətidir. Masallar rayon sakinləri icra hakimiyyətinin başçısı Araz Əhmədovun sələflərinin yolu ilə getməsi ilə narazıdır. Şikayətlərdə bildirilir ki, yeni başçı özündən əvvəlki başçıların korrupsiyaya bulaşmış kadrlarını vəzifələrində saxlayır, bəzilərini isə daha yüksək vəzifələrə təyin etməyətdir. Bu isə sakinlər tərəfindən bir mənalı qarşılanmır. Masallıda araz çayı yoxdur, amma işləri bulanıq olan araz var deyə problemlərini qabardan sakinlər məsajı başçısının səriştəsizliyini yerli sahibkarlarla ədavətin əsas gətirərək şikayətlərində əsas olaraq bəyan edirlər ki, onlar Araz Əhmədovun günü bu gün vaspasdan alınmasını arzulayırlar. Hətta başçını həbsə apara biləcək faktların da olduğu iddia olunur deyə məlumatda qeyd olunur səsləndirilən ideyalarla bağlı bütün maraqlı tərəfləri mövqeini işıqlandırmağa hazıram